Təkbir ilə Mən Ömər sədin gərək qəbrin qazam Şəmşir ilə Mürtəza gər qəzbələrdə öldürüb min kafəri Mən gərək nağud edəm hər ləhzə 100,000 kafəri Əbəl Canım qeyrətüvə qurban Gəlmişəm Heydər babamdan çox bugün kafər qıram Kərbəlada kafər öldürmək rekordun sındıram Gəlmişəm cəng eyliyəm mən müngəz mərdud ilə Doğruyam əzasını şəmşir zəhralud ilə Gəlmişəm buna bax eşq eləyim baba bizim ağamız budur Gəlmişəm sərbaza sifr öldürməyəm Gəlmişəm sərbaza sifr öldürməyəm Minnət qoyam Fərd o vəqqas oğlunu rey mülkünə həsrət qoyam Bəh bəh Nəng ola gəlsəm əgər pir o cavan öldürməgər Nəng ola gəlsəm əgər pir o cavan öldürməgər Baba pəhləvanəm mən Pəhləvanəm, gəlmişəm mən pəhləvan öldürməcəm Eşkələyəm buna bax Dedi gəlmişəm Heydər misali Mərhəb o əmrüdürəm Mağı göldürməcə Təbrik eyləyəm şirədə Dayanıb 30,000 ləşkərim var Ləşkər gəlmişəm Heydər misalı Mərhəb o əmr öldürəm Mari öldürməkdə təmrin eyləyəm Şimr öldürəm Şücaətinə belə ağlayıqsan Ağır digər mərkəbə məhmiz vurdu yol cənab Bəlkə əçan qızlara təhsil edə bir cür əhvat Bu iyah, bu iyah nəl uqabindən yerişdə ot çıxır Belə cəng eləyə bəlkə Bu iyah nəl uqabindən yerişdə ot çıxır Öz məsirində fəqət tətil edir kafər yıxır Mərkəbün rəftar ilə heyran qalıb sərkərdələr Ula basa, elə cəng edir Əbəlfəz ağa Uqab meydanına bir meydancırıq edirdi Əbəlfəz ağanın atı Tamam, pəhləvanlar, nadir üzrə, hamısı baxıydılar O kimdir baba, yox Əbəlfəz Mərkəbün rəftar ilə sərkərdələr heyran qalıb Qəlb eləşgərdə əcəb bir sabiqə tufan salır Heç kəsə verir əman Heç kəsə verir əman Ləşgər düşüb tabutəbə Əfsər o sərkərdələr heyran baxırlar mərkəbə Mərkəb üstündə bəni rakib çəkür şəmşirini Mərkəb üstündə çəkür bəni rakib çəkür şəmşirini Dəmbədə mərkə ucaldur nərəyə təkbirini Əsdirür din pərçəmin Allahu Əkbər səslənir İftihar ilə ənəbnə şahı məhşər səslənir Axırda bir dənə heydərdini bunu Nə cür tavanın var, səsin qoy yetişsin avanın o gözəl gəlbənə bax, hey dərdi bu, sən deyəcəksin. Çoxları bilmir, çoxları bilmir bu sərdar hansı pərçəmdar idi, Həmzədi Abbasını ya Cəfəri təyyar idi. Bəzi söylür Həmzədi, bəzi deyir Cəfərdi.
olacağız yaşlı çocuklar. Görmək olmur göydə əslən ki də ateş var idi. Səhrasinə bərk xəzan tək baş hökür. Gəh baxır əxiyanə Ədər həzərlər cəngiri həddən dövür dalı bağır İçimdən Zeynəblə yanı cəngir Bir ağa bir xanım əmmada yanı cəngir Gölələr səhnəyə meydanda necə bəl vardır Səndir uzun qorluğa verilər qurba Özümü gördə Əskərin vay nadəsi yerdən görə qozarmasın Axdi ərgəmdən axan abi rəvanə anladı Axdi ərgəmdən axan abi rəvanə anladı Vay rügəyyəm vay çalır dünyanə yana Mənzərəni bir az gözünün qabağına Seyyidi bir tabus yazıylar Əbəl Fəzağa o qədə ətək şeydir Elə ki, yetişdi nəhri əlgəmə Ağa yazıylar Əbəldə bir borcun doldurdu suyla Seyyidi bir tabus yazıylar, hufda yazıylar O əndazə suyu gətirdi Əbəl Fəzağa Suyun sərinlikin ağanın üzü ehsas elədi Amma xeymənin şahid elədi, gördü balaları sütləndi Ay fərhənc mətər yazıqdır, bax. Məşri doldurdu Allaha təvəccül elədi. Baxdı nəxlistanə, zəhraya təvəccül elədi. Məşri ta salimiyyətin üzüm xeymilə gönlünə. Din yolunda bir gözü, bir cüt qolum nəzrəyədi Söylə diyarəm nəzər qır, qəlbimi qəm bölməsin Məşri sanım gəytərim, əzgər susuzda görməsin Lütbələ Allah, lütbələ məşrim yedirsin xeymədə olduqlara Targəyə ödəni və paylazın su Yeah.
ağlar, başı doldurur. Ben senin gözünü doldum. Bir taraftan kıymeden göz yolda kızlar eyleşir. Bir taraftan kıymeden göz yolda kızlar eyleşir. Nakli zor içine beni 4000 kemanlar. Bir taraftan meşini Abbas pinhan eyleyim. Sözlü dedim tabi bu evreni. Kadir'den suyu yedirek eymeler. Akışa bir aşura çöldür Kubabel yaş gelen layla kale. Yana yana deyip ona sabahları Emus'u getiren anlama. Bir taraftan meşini Abbas pinhan eyleyim. Oh vuranlar nice yerden tirbaran eyleyir. Hazretin 4000 taraftan üstüne pekan gelir. Oh oh üstünden değil ohlar yerden kan gelir. Başına. Hala kalın efendim sana. Söz hassas yere geldi. Havuza kurban olun. Gençler. Ebel fazına aşıklar. Çünkü biz oçun olsun inşallah Beyoğlu harem indi de. Bu heyyetin azasıyla bahem inşallah. Meddallarımızla. İnşallah gözel ağlayak. Kolların gelem ilediler. Devam eledik. Başından o ahane buldu vurdu her devam eledi. Gözümden o vurdular devam eledi. Fakat isteyip her şeyi direk. Ama o zaman hiç adamın meşrime durdu. Yana yana dedi bu kadar beni şeyi yadar var. Yerden yıkılanda eller verer kalan. Ama haber fesat atımızdan yere gelende kollar beden dağılmadı. Yüzü üstte geldi Kerbela ailesi kullarının üstüne. Alemi ben alemden nefsi hela geldi bana. Haber versen canime bana. Kız geliyorum bana. Kaburgaları sınav demiyorum bana. Dedim hemen yüz vurma dene, kucağı ve gelebilmem hemen. Aksın ön yarabı. Dene kabirgaları sınıf dene, kucağı ve gelebilmem hemen. Andıma Zehra'ya barha demişem. Balanın başında bir belası olsa, balanın bir yaman günü olsa, hamdan kabak ne ne bilersin. Hatta bala bir seferde olsa, Alan eğer başında bir belası olsa o gece nene yuhunu karıcını görer. Yanı nene belen. Alem-i menade zehra dözebilir. Geldi ya ben öz doğru. Ola çek uçağına bayar. Gördü balanın gözünden okurlar. Başından ahene budurlar. Dedi ya ben fes gözümün ok yarası. Bir tane diyeceğim.
بعد اونا بیا بیاد بهتر یاز و من تش گزارده مخزامی از برد اون چاموره اشیدر جزده و هر را 34 حسینی محضرم در زندگی لدی بی دفعه گارداش چاقه مادی همیشه چاقه اولاد یاد سیدی امامی بیجی رهبری بی دفعه گارداش چاقه مادی آشوران که بیا برخاز الله حالا گارده یا من یا مدر گارده گلیه گارده گلیه گارده گلیه الله هیچ کی بی گارده زینبی تلین üstünde dayanmıştık gördüm Hüseyin'i menderden bir hoşhal oldu. Onlar rengi sarardı. Dedim Hüseyin, badun sana kurban, niye bu hale kaldın? Evvel söğündün, hoşhal oldun, onlar rengi sarardı. Dedi bacı, buna kaldı söğündüm. 34 yıl idi bir sözün arızası dedim, o ne yaşayacak? Dedi Hüseyin, ne ben yaşayacak? Dedi bacı, suz işi lehni alemdarim, ne dağdaş seslenir. Zeynep, hiç mene kardeş demedi, indi kardeş demedi. سهرا در آب الله
Darlarım gözyaşım bildim susuzdum. Sasladım halı ve deryalar ağlar. Sasladım halı ve deryalar ağlar. Sasladım dur cedek ahyama gördüm. Sen kimi kahraman sözlerde ölmez. Sen kimi kahraman sözlerde ölmez. Cevabına bak gör ne dedi. Almışam ben dedi bu dersi senden Hüseyin. Kahraman heç zaman bastarda ölmez. Kahraman hiç zaman bastarda ölmez. Ahu vav eyla atşana